Yani hakkı yolunda biri attım götü ve sibget aldı. Yani bu Allah'ın davetidir de. Sari'u ila mağfiretin fastabiqu. Yani hak yolda ne kadar irəli gidesen ve o birisinden qabağa düşesen Allah bunu sever ve yani ister. Bu adamın 100% bütün işler düzdü. Yanlış olabilmez. Yani bir, yani hak hakkı o ki standart dedi. O ki Allah'ın ve ağlın ve mantığın dediklerinden uygun gelir. Bakın bura adam gahi bazen hayal eder ki hakkı deyir ya hakkı yoldadır. O halde ki vaqiyyette ve real şekilde hakkiden uzaktır ve batil yerdedir. Yolda bir atmış şey de var canım, yani, bizim hamımızın yanlışı olur da. O tabii. Düzdü, istiqaməti mümkün düz təyin eləyək. Yani bu imkanı var. Biz istiqaməti düz seçmişik. Ama o yolda irəliləyərkən hərdən büdrüyə bilərik. O tabii idi. Əsən xanım olsa, baxın bura. Yani, məqsədim budur. Ha. Biz məsum da yox ki. Yalnız bu aləmdə, bu varlıqda, bu kainatda, bu göylərin altında bir nəfər səhv eləməz, şunu eləməz. O da Hazreti İmam Zaman sallallahu aleyhi idi. Ondan sonra başkalar, bizler hamımız xətaya, səhvə, günaha yol verə bilərik. Bu tabi bu adlı bir şeydir. Önemli bu xanım Musa. İstiqaməti seçmək. Önemli budur ki, adam özü ilə ruhrast ola, yəni düz ola. Sədaqəti ola. Sədaqəti ola. Yəni mən bax sizi Allah'da bilirəm, başkasını Allah'da bilirəm, özümlə Allah'ımı Allah'dan maram. Bəli. Yəni düşündüm ki, səhv eləmişəm, bu səhvimdə və bu yanlış yolumda təəssüb göstərməyəm, yəni dayanmayam, rahatlıqla səhvimi qəbul edəyəm və üzr diləyəm. Və üzr diləyəm kimlə? Həyat yoldaşımla. Kimlə? Balamdan, uşağımla ki, mənim mümkün 1/4-üm olar. Bəli. Əgər bu cür davranış eləsəm, o qeydərəm o həq yola. Və həq yolda çalışma 100% insanın məqsədə və o arzına çatdıracaq. Bu iki nöqtə isədən o külli, ümumi formada deyəm. Bəli, sonra davam edəcəyəm. Çox sağ olun, təşəkkür edəm. Nə də elə bilirəm ki, sujetimiz olacaq. Var. Cənab Musa'nın söhbətlərindən çox gözəl istifadə edirik. Həqiqətən. Çox maraqlı qulaq asıram. Amma elə bir sujetimiz var. Bəli. Bir fasilə verək. Sujetdən sonra tamaşaçılarımız söhbətlərini davamlı dinləyəcək.